Adım Elnurdur. Əslən Göysaranlıyam, Göysaranın Əsplah kəndindən. Kasıb bir ailədənəm, fəhlə bir ailədənəm. Anam kolxozçu olub, atam kolxozçu olub. Bir sözlə halal çörəklə böyümüş. Uşaqlıq arzum idi ki, mənim belə deyək, böyük maşınım olsun, kamazım olsun. Ki, belə bir şeylər eləyim həmişə. Yəni, şəhid balaları fikirləşməsinlər ki, onlar təkdirlər. Hər zaman, hər an fikirləşsinlər ki, bizim kimi böyük qardaşlarımı deyim, əmilərimi deyim, dayılarımı deyim. Yəni, onların qulluğundayıq. Onlar heç vaxt yəni, o problemi yaşamasınlar. Mən, yəni, onların, o demək deyil ki, atası, məsələn, mənim o öz ürəyimdən gələn bir şeydir, yazmışam çarxıya ki, ataları gedərkən ödəyir. Xeyr, bu günlərim, bax, bizim rahat, sərbəst gəzməyimizin, bax, indi baba, bir dənə buraları göstərəbizə, bax, bu cəmatın rahat asudə gəzməyi, bu maşınların getməyi, gəlməyi, hamısını biz onlara boşlayıq. O şəhidlərimizə boşlayıq. Yenə də mən deyirəm, buradan üzümü tuturam şəhid evlatlarına. Heç bir vaxt çəkinməyin, utanmayın nədənsə. Şəxsən mən, arxada da nömrəm var, nömrəmi də deyirəm 070-288-2607. Sutkanın 24 saati nömrəm də açıqdır, WhatsApp-ım da açıqdır. Heç bir şeydən çəkinməyin, alın açıqlığı ilə zəng eləyin. Respublikanın bu başından, obisi başına sizin işlərinizi bax bu əmi daşıyacaq. Heç bir problemsiz, təmənnasız, bəli, təmənnasız. Aeroport yolunda gedirdim, axşam üstü idi. Gördüm, bir telefondan zəng gəldi. Götürdüm, salam, əleyküm, əleyküm, əssalam. Dedi, qardaş, Elnur müəllim. Dedim, müəllim deyiləm, sürücüyəm. Dedim, buyur, nə lazımdır? Dedi, sizi narahat edirik Şirvan şəhərindən. Dedim, problemi yoxdur, buyurun, nə narahatı, xoşdur. Dedi, bəs iki dənə şəhid evladı var. Onlar üçün xırdalanan aquaparkdan yük var, getməlidir şeyə. Əli Bayramlı ya da Şirvana, indiki Şirvan şəhərindən. Dedim, heç bir problem yoxdur. Dedim, məndən nə qədər yanacaq pul alarsan? Dedim, axsaq qalın, mən orada yazmışam ki, ataları gedərkən ödəyir. Və həmən adam telefonda ağladı. Sonra təkrar bir də yığdı məni. Dedi, sən bildin mən kiməm? Dedim, xeyr. Dedim, mən standart sığorta şirkətinin Şirvan şəhəri üzrə rəhbəriyəm, direktoriyam. Dedim, laf yaxşı. Dedim, mən səni sınıyırdım. Yəni, o da hazırda çox gözəl insandır. Amma sağ olsun dövlət yol polisləri. Yəni, hörmət edirlər, heç bir şey də demirlər. Çox sağ olsunlar. Buradan da onlara öz salamı çatdırıram, Allah onları qorusun. İnşallah da bu bəlanı atlatarıq, bu koronavirus bəlasını Allahın izni ilə.